Ona qarşı. Gəlsin, polisiniz, cəmiyyətiniz gəlsin, gəlsin. Bakanınız haqlarını versin, versin. Aman istəməm üzərinə qalsın, qalsın. Ev işlerini masın, yapsın, yapsın. Hadi saçı bülgeden ayarsın. Olursa çocuk yaparım, olsun, olsun. İstemezsem sallarım, kurulsun, olsun. Kırmışım kendi testimi ben. Nə şiddət deyil, nə çevriliş deyil, biz bir tək bir şey istəyirik, selektiv abortlar olmasın, gülərlər, Elinalar ölməsin. Yetər artıq qızları, sırf qız uşağıdır deyə abort edirlər, sırf qızları 15 yaşında, 13 yaşında məcburi ərə verib intihara məcbur edirlər. Yetər artıq nə qədər gülər ölməlidir ki, İstanbul konvensiyası gəlsin. Evdə əri döyür, polisə gedir, polisləri get barış. Başı kəsiləndə deyir, cinayət oldu. Yetər artıq. Bir tək tələbimiz var İstanbul konvensiyası qəbul olunda. Ölən qadın görmək istəmir. Bayaq sizə təzyiqlər oldu, sizi harası apardılar, yenəcə? Yox, aparmadılar. Şəxsən mən aparmadılar, amma aparılan yoldaşlar var idi. Sadəcə polis şiddətindən çox sağ olsun. Bəs necə oldu bu polislərlə belə razılığa gələ bildiniz? Polislərlə razılığa gəlmədiyi məcbur qaldılar, səsimizin qarşısında susmalıdırlar. Şiddətin, yəni şiddətə son olaraq sakit şəkildə öz şiarlarımızı səsləndirmək istədik, amma polislər plakatları görən kimi dərhal yenə də birbaşa şiddətə başladı. Hazırda nə baş verdi yəni? Hazırda isə qrupu darmadağın elədilər. Bir hissəsini avtobusa doldurdular, digər hissəsi də şəhərin bir hissəsinə sıçdırdılar. Saxlananlar oldu mu? Dəqiq bilmirəm, amma polislərin 2-3 xanımı tutduğunu gördüm. Hara aparılacağı təxmin olunur mu? Xeyr, onunla bağlı məlumatım yoxdur. Hər halda ya polis aparılacaq, ya da buraxılacaq, sərbəst qorunacaq. Dəqiq məlumatım yox. Dəqiq şəkildə. Biz dəqiq şəkildə. Biz də qoşulmuşduq işte çəkildə. Axı sizə bayaqda adam kimi danışır. Çıxın gedin də. Çox tərdir. Ha getir. Gedin dedim size.